Asan TV-nin aparıcısı Xeyalə Hüseynlinin başına iş gəlib. Aparıcı xanım atdan yıxılaraq başından və qolundan xəsarət alıb. Bu barədə o öz sosial şəbəkə hesabında məlumat verib. Teleaparıcı paylaşımına "Bu gün də ölmədimsə bir də çətindəyəm" şərh yazıb. Qeyd edək ki, Xeyalə Hüseynli hazırda Asan TV-də aparıcılıq fəaliyyətinə davam edir. Bundan öncə isə o İctimai TV-də Formula 1 verlişinin aparıcısı olub. Aktrisa Ülviyyə Xəliləbəyova açıqlaması ilə diqqət çəkib. Xəbərin var mağazin verilişində qonaq olan aktrisa keçmiş həyat yoldaşı Murad İsmailla münasibətlərindən danışmaq istəmiyib. Proqramın aparıcısı İsa Şükürovun Muradla boşandıqdan sonra sizi ailə şəklində uşaqlarınızla birlikdə istirahətə getdiyinizi paylaşımlarınızdan gördük. Hazırda münasibətləriniz necədir? sualına Ülviyyənin cavabı belə olub. Sözlərimi elə seçməyə çalışıram ki, xəbər hazırlamasınlar. Amma yenə də nə nəsə tapıllar yazmağa. Heç bir şərh vermək istəmirəm. Bu mövzunun Muradla heç bir əlaqəsi yoxdur. Sadəcə haqqımda çıxan xəbərlərdən və yazılan şərhlərdən yoruluram. İnsanlar Muradla bağlı xəbərləri pulla etdirdiyimi düşünürlər. Bu şeylər isə məni yorur. Qeyd edək ki, Ülviyə və Murad cütlüyü aylar əvvəl boşandıqlarını açıqlayıb. Onların 2 oğlan övladı var.